Valide xanım gəlmədi studiyaya. Yəni onun üçün maraqsızdır. Ola bilər. Sevdanı başa düşdük. Evdə qalmaq istədi. Bəs Validə xanım səncə niyə gəlmədi? Valla onu da deyə bilmərəm. Ümumiyyətlə bu efirdən sonra danışırsınız onu. Yox. İndi Deniyanın cavabı açılacaq da burada. Aha. Cavab əgər Validə xanım saydındı da ananın. Bəli. Validə xanım olduğunu bil. Validə xanım olmasa Rəşad hansı addım atacaq? Mən belə deyək də Xoşqədəm xanım. Mən bura səni axtarıram. Belə şadınca gəlmişəm sizin yanınıza. Sizin qapını açmışam. Yaxşı eləmişəm. Mən valideyn axtarışdan çıxmışam. Yəqin ki əlinizdən gələn qədər köməkli eləyib onu mənə taparsınız. Rəşad. Bəli. Üzr istəyəcəksən dedin. Bəli. Ümumiyyətlə necə fikirləşirsən? Anan validədir mi? Valla bir ana kimi analığına söz yoxdur. O mən onu həmişə anam bilmişəm. Sadəcə olaraq anamda olsa, olmasa da həmişə mən onu ana kimi görmüşəm. Əgər işdir, DNT testində o mənim anamsa, o söz söhbət çıxardan yayanlar var. Onlara ar olsun. Sevdanı efirə bağlaya bilərəm. Xeyr, o mənim həyat yoldaşım bu söhbətdən tamamilə qırağa çəkmişəm. Aydındır, yaxşı.